Salam, yeni mənzil çıxardıq satışa. Xırdalanın ən gözəl yeri, Heydər Parkının düz yanında. Yəni 15 metrdir parkla bu binanın arası. Bax, belə bir yerdə, deməli, bu mənzili satışa çıxardıq 12'nin 9'u. Qiymət də normal qiymətdir. Düzdür, təzə təmir deyil. 2 otağa düzəlmədi. 12'nin 9'u, hazır köç yaşı, sənət müqavilət. Qiymət 67.500 manat. Əmlakçı nömrəsini ekranda görürsünüz. Satışda başka mənzillərimiz də var. Bakı ev elanı YouTube'da, TikTok'da və Instagram'da.